Bu cürə şirkət qurmuşdum. Nə zulümla, nə zillətlə. Kabinkada yata-yata, bir qarnı aç, bir qarnı tox. Salih Məmmədov, sən hakimiyyətə, sən gəlib o Azəryol servizi rəhbəri olandan, bax sən mənim bax bu işimi dayandırdın. Bu cürə, bax bu mexanizmanı, nəqliyyatı hamısını məhv elədin. Məhv elədin. Mən bilmirəm sana nə eləmişdim. Mən, bilirsən də, özün yaxşı bilirsən, Qarabağ qazisiyəm. Vəngə kimi getmişəm, sən onu bilirsən. Mən sağ güllatmamışdım ki, mən erməniyə güllatmışdım. Sən gələndən mənim bax işimi belə dayandırdın. 2015-dən bu günə kimi məni alladı. Rekvizitlərini gətir, iş verirəm. Nə bilim, qohum əqrəbənə deyirmişsən ki, zada Mehriban xanıma məktub yazıb, ona görə ona iş vermirəm. Sən üçə iki dəfə Allahın bəlasına gəlmişsən, üçüncü dönə sən lap pis olacaq sənin üçün. Çünki sən 100 nəfərin işini dayandırıb, hamını qoymuşsan qıraqdan belə baxa-baxa. Amma müraciət eləyir, amma deyir, bən oldu işimiz niyə açılmadı, hava qasılacaq, sən də mənə hər dönə alladırsan, hər dönə alladırsan, qalmışam Pirşağa körpüsünün yanında, ora kimi mən işləmişəm bilgəkdən. Buradan indi mən elə prezidentimizə müraciət eləyirəm. Mənim işimi, cənab prezident, bax Pirşağanın yanında dayanmışam, ora nədir ki 5 milyon, 10 milyon pul ayrı ağzına işləyim, sən hər vaxtı bir elə yola pul ayırsan, bu yolda işləmir, qalıb elə-belə. Bu Ferrari Salih Məmmədovu hər dönə bir elə pul ayırsan, bu yol elə qalıb belə. Bu vaxtı tərtəri qoyub qaçıbdı. Buna indi gətirib yüksək vəzifə vermişsiniz. Əslində o vəzifədə mən oturmalıyam, mən. Bax, Vəngə kimi getmişəm. İki qardaş ikimiz də Qarabağ əlli, elə heç bir çağırışda da olmadan getmişik, imkanımız ola-ola getmişik. İki dənə maşını müharibədə gedibdi, məhv elədi erməni. Aman, erməni bizim iki maşınımızı məhv elədisə, biz erməninin yüzlərlə maşınını, mexanizmasını, texnikasını məhv elədik. Salihdən fərqli olaraq, mən tərtərin müdafiəsində çox böyük işlər gördüm. Canımı qoydum, maşınlarımı qoydum, bu saatda xəstəyəm, hər vaxt malicə olunuram, maliciyə ehtiyacım var hər vaxt. Bu da mənim işimi belə dayandırıb eləyib bizi dilənçi vəziyyətinə salıb, banka borcumuz, buxaltırın pulunu verənmirik, şoförün pulunu verənmirik. Budur 5 ildir bu bizim başımıza oyun açır. Neynəmişəm mən buna, balam, mən nağarmışam buna. Heç tanışçılığımız da olmayıb, bir şeyimiz da olmayıb. Sana kim bu fitvanı verdi? Kim məni sənin belə ziyanında oldum, səmimi mənlə danışdın? Bu idi mi sənin bu saxtalığın, yalancılığın? Səni, bax, mənim bu şirkətimi, mənim bu qurduğumu, mənim bu indiyənə kimi yığıb, nə zulümdən qurduğumu sən məhv elədin hamısını. Məhv elədin. Səni bu işə görə Allaha tapşırıram. Allah bilsin, sən bil. Buradan da məni görürlər yəqin, müxalifədə də müraciət edirəm. Budur, bəsdir, bu boyda sizə müraciət elədim. Müxalifədə də müraciət edirəm. Hamıya bütün müraciət eləyirəm, hamıya bütün müraciət eləyirəm. Bax, buna reaksiya versinlər, ayıbdır, bu boyda iş görmüşəm, bu boyda 100 nəfər işçimi mənim Salih Məmmədov salıb çöllərə, 100 nəfər işçimi salıb çöllərə, 100 nəfər işçimi salıb, bax bu Salih Məmmədov çöllərə salıb, bax bu 100 nəfər işçimi, öz də bunu özüm çəkib göndərirəm. Da ayrı heç kimə çəkib eləmirəm, kompüterimdən də götürmüşəm, bax bu işi, bu iş Pirşağa körpüsünün
Yanında işləmişəm, ona çatmamış. Hamısını, bax, göd izlərimi əlimdən alıb, ekskavator kimi əlimdən alıb. Bax, bu da, bax, belə axırında, bax, belə zənə verirəm, bırlar. Hər şey... Bizi bax belə zənə bu günə qoyub. Bunun bir yəsi varmı? Buna bir dəyəcəyim ki, nə bala, bu cəmatla nə işim var? Bütün bu yol, bütün bu şirkətlərin hamısını dayandırıb, möhtac eləyib hamısını yol idarələrinə.